Səfər mənə İsveçin ATƏT sədrliyinin prioritetlərini müzakirə etmək imkanı verdi. Biz adətən Avropanın təhlükəsizlik qaydalarını qorumaq, təşkilatın hər tərəfli təhlükəsizlik unikal konsepsiyasını dəstəkləmək və bunun münaqişələrin həllinə yönəltmək üçün təşkilatın əsas missiyalarına dəstək veririk. Qurumun münaqişələrin həllinə kömək etmək üçün ciddi mandatı var və mən Minsk prosesində iştirak etməyi tamamilə dəstəkləyirəm. Bu fikirlər ATƏT-in fəaliyyətində olan sədri, İsveçin xarici işlər naziri Ann Linde-nin Azərbaycana səfərinin nəticəsinə dair bəyanatında yer alıb. Səfər zamanı Linde qadınlar, sülh və təhlükəsizlik gündəminin daha da irəliləməyinin vacibliyini vurğulayıb və ATƏT prinsiplərinə, beynəlxalq hüquqa, o cümlədən beynəlxalq humanitar hüquq və insan hüquqlarına hörmət edilməsinin vacibliyini önə çəkib. İndi də ötən ilin 10 noyabrında Azərbaycan, Rusiya və Ermənistan rəhbərləri arasında imzalanmış bəyanatın tam tətbiq olunmasının vacibliyini də vurğulayıb.